Azərbaycan xalqının azadlığa gedən yolu 20 yanvardan keçir. Hər il olduğu kimi bu ildə bir neçə gün öncədən Şəhidlər Xiyabanında 20 yanvar anım günü ilə əlaqədar hazırlıq işlərinə başlanılıb. Hazırlıq işləri ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinin İctimai-Siyasi Humanitar Məsələlər və Dini Qurumlarla İş Şöbəsinin müdiri Elmin İmanov ətraflı məlumat verib. O, xiyabanda abadlıq işlərinin göründüyünü və yaradılan kompozisiyanın mütəxəssislər tərəfindən hazırlandığını vurğulayıb. Xalqımızın milli azadlıq mübarizəsinin rəmzi olan 20 yanvar faciəsinin 34-cü ili tamam olur. Bakı Şəhər İcra Hökumətinin qurumları tərəfindən ənənəvi olaraq xiyaban ərazisində geniş təmizlik və abadlıq işləri görülür. Ağaclar, kollar budanıb, qazon örtüyü yenilənib, yeni güllər və kollar əkilib, işıq dirəkləri rənglənib, səkilər və bütün ərazi demək olar ki, yuyulub. Xiyabanın hər iki məşəlində profilaktika aparılır. Eyni zamanda ənənəvi olaraq xiyaban ərazisində müxtəlif rəngli qərənfillərdən xüsusi kompozisiyalar hazırlanıb və onu xüsusi vurğulamaq istəyirəm ki, bu işlərə təcrübəli mütəxəssislər, landşaft dizaynerlər cəlb olunub.